Salam, hər vaxtınız xeyir olsun, dəyərli musiqi sevərlər. BMF kanalının efrində mən Farisin təqdimatında Informer-ı izləyirsiniz. Yenə də şou dünyasındakı ən maraqlı xəbərlərlə qarşınızdayam. Yenilikləri eşitməyə hazır olun, mən başlayıram. İlk xəbərim Rihanna haqqındadır. Almaniyada konsert verməyə hazırlaşan sevilən müğənniyə Almaniya futbol yığmasının üzvü Lukas Podolski Köln komandasının stadionu olan Rhein Energy-dən mesaj ünvanlayıb. Belə ki, məşhur futbolçu məşq edərkən çəkdirdiyi fotosunu paylaşaraq Rihanna-ya bu sözləri yollayıb. Bura mənim evimdir, amma sabah sənə borc verəcəm. Dünya şöhrətli ulduzla tanışlıq arzusunda olan futbolçu Lukasın bu arzusu gerçəkləşəcəkmi bilmirəm. Amma Rihanna-nın bir müddətdir subay gəzdiyi hər kəsə məlumdur. Sıradakı xəbərim Rusiya şou-biznesinin kralı Filip Kirkorov haqqındadır. Belə ki, məşhur müğənni yenidən paytaxtımıza gəlir. Rusiya estradasının xalq artisti, sevilən ulduz Filip Kirkorov Bakıda solo konsert proqramı ilə çıxış edəcək. Müğənninin Mən adlı konserti 10 dekabr tarixində Crystal Hall-da baş tutacaq. Biletlər bir neçə müddət sonra satışa çıxarılacaq. Çoxdan da Bakı səhnəsində solo konsert proqramı ilə çıxış etməyi arzulayan sevilən sənətçi açıqlamasında bildirib ki, böyük həyəcan və istəklə konsertin baş tutacağı zamanı gözləyir. Informer-ı izləyirsiniz. Məşhur Britaniyalı ifaçı Robbie Williams emojilər, giflər, xüsusi şəkil və videolar çıxarır. Bu maraqlı smile-ları artıq Robbie Moji application vasitəsilə yükləmək olar. Proqramda olan emojilərdən əlavə, hər kəs öz xüsusi Robbie smile-ını yarada bilər. Bu proqram qısa zamanda böyük populyarlıq qazanaraq müğənniyə yaxşı pul qazandıra bilər. Hazırda məşhur müğənni yeni albom üzərində çalışır. Yeni albomunda yer alacaq duetlərdən biri Example qrupu ilə birgə yazılacaq. Şayiələrə görə ifaçı hətta yeni albomda rap deməyi planlaşdırır. Informer-ı izləyirsiniz. Daha bir maraqlı xəbərim Rusiya şou-biznesi haqqındadır. Artıq bir həftədən sonra Braziliyanın Rio de Janeiro şəhərində yay olimpiya oyunları başlayır. Rusiya mətbuatının məlumatına görə, Rus atletləri ilə yanaşı müğənnilər Dima Bilan və Polina Gagarina da Rio-ya yola düşüblər. İdmançılara dəstək üçün oyunlara getməyə hazırlaşan Eurovision təmsilçiləri Braziliyadan olan rəngarəng fotoları Instagramda paylaşıblar. Informer-ın bugünü olan son xəbərini çatdırıram. Dünya şöhrətli məşhur müğənni Ariana Grande ayrılıq yaşayır. 23 yaşlı gənc müğənni rəqqat sevgilisi Ricky Alvarez-dən ayrılıb. Məlumata görə sevilən ulduz bu haqda məlumatı Twitter-dəki profilindən paylaşıb. Həyat amansızdır, dəyişikliklər möhtəşəmdir. Qeyd edin ki, cütlük Ariana-nın Honeymoon konsert turnesi zaman tanış olmuşdu. Ricky Ariana Grande-nin turnesində çıxış edən rəqqatlardan biriydi. Gənc müğənni daha sonra sevgilisi ilə olan bütün fotolarını sosial şəbəkədəki profillərindən silib. Bu arada onu da deyək ki, ifaçı MTV Video Music Awards mükafatının təqdim etmə mərasiminə hazırlaşır. Qeyd edim ki, ifaçının adı 5 nominasiyada hallanır. Bugünlük sizə çatdıracağım məlumatlar bu qədər. Gözünüz və qulağınız daim Informer-da olsun ki, maqazin yeniliklərindən anında xəbər tutasınız. Sizinlə mən Fariz idim. Növbəti Informer-da görüşərik. Hələlik.